Salam hər birinizi, xoş gördük. Bu dərsimiz maraqlı bir test tapşırığının həllinə həsr olunub. Bu test tapşırığını mən qrupların birində gördüm və diqqətimi cəlb etdi. Onu da qeyd edim ki, bu hazırlıq mərkəzlərinin birinin tərtib etdiyi sual kitabçasında var. Keçirik suala. Belə bir funksiya verilib, fx bərabər mənfi x kvadrat plus px plus q qrafiki verilib. Qrafikin absis oxu ilə kəsişmə nöqtələrinin absislərinə A, B deyib, yəni absis oxu ilə A və B nöqtələrində kəsişir. Ordinat oxunundan kəsişmə nöqtəsinin ordinatı 15'dir. Burada OB məsafəsi 3'də 5, OA məsafəsidir. Bizdən funksiyanın təpə nöqtəsinin koordinatları soruşulur. Biz bilirik ki, funksiyalar mövzusundan funksiyanın absis oxu ilə kəsişmə nöqtələrinin absisləri funksiyanın sıfırlarıdır. Yəni, bu kvadrat üçərinin kökləridir. Onda mən bura bir x1 desəm, burada x2 olsun və bunu yadda saxlayaq ki, x1 bizdə mənfidir, x2 müsbətdir. Bunu unutmayaq. Qaydırıq funksiyaya. Aydındır ki, ax2 plus bx plus c-də ordinat oxunu c nöqtəsində kəsirdi. Yəni, sərbəst hər ordinat oxudur. Və yaxud da ordinat oxunda absis 0-da funksiya ordinat oxu üzərində yerləşir. X-ə 0 versəm, Q alıram, o da 15-ə bərabərdir. Bizim funksiyamız artıq fx bərabərdir. Mənfi x kvadrat plus px üstə gəl 15, 15 şəklində olur. Digər tərəfdən, buna biz Viet teoremini tətbiq etsək, onda alırıq ki, x1, x2 mənfi 15-dir. Mənfi 15-dir, x1, x2. Qaydırıq bura. OB, modul OB. OB məsafəsi x2-dir və x2 müsbətdir. Modul xaricinə özü çıxır. x2 bərabərdir. 3-də 5 vuraq. OA məsafəsi modulda. OA məsafəsi bu x1-dir və x1 mənfi olduğuna görə modul xaricinə onun əksi çıxacaq. Sadəcə bu tənliyi həll edirik. Bir daha deyirəm. X1, X2 mənfi 15-dir Viet teoreminə görə. Lakin, bir addımda biz burada nəzərə almalıyıq. OB məsafəsi X2-dir və X2 müsbətdir. Modul xaricinə özü çıxır. 3-də 5 OA məsafəsi. OA məsafəsi X1-dir və mənfidir modul xaricinə onun əksi çıxacaq. Yəni, mənfi X1. Biz burada X2-nin yerinə 3-də 5 mənfi X1 yazırıq. Bax, bu tənlikdə. X1 vuraq, X2-nin yerinə 3-də 5, mənfi X1 bərabərdir mənfi 15. Mənfilər gedir, X1 kvadrat bərabərdir 9. X1 plus minus 3-dür, lakin X1 mənfidir, bizdə X1 bərabər olur mənfi 3. X1 mənfi 3, X2-ni də qayıdıb buradan tapıram, X2. X1 mənfi 3-dürsə, yerinə yazsam, olacaq 5. Onda Viet teoremini yenidən tətbiq etsək, biz bilirik ki, P, bax, bu tənliyə görə x1 plus x2-dir. Çünki baş əmsal mənfidir. Bunların cəmi bizə verəcək 2. P məlum, qayıdıram bu funksiyamıza, fx bərabərdir. Mənfi x kvadrat plus px plus 2x. Üstə gəl 15. Mənfi x kvadrat üstə gəl 2x minus 1 plus 16 bərabərdir. Mənfi x kvadrat üstə gəl, deməli, mötərizə daxilində yazsam, mənfi x kvadrat çıx 2x üstə gəl 1, üstə gəl 16 bərabərdir. Mənfi x minus 1-in kvadratı üstə gəl 16. Təpə nöqtəsinin koordinatları aydındır ki, 1, 16 olur.